Azərbaycan 3 ermənini azad etdi. Azərbaycan Prezidenti İlham Əliyevin nümayiş etdirdiyi humanizm sayəsində 2020-ci il 10 noyabr 3 tərəfli bəyanatından sonra tərk silah edilən erməni hərbçilərindən 3-ü azad edilib. Kütləvi informasiya vasitələrinə istinadla xəbər veririk ki, yaxın saatlarda onlar Rusiya Sülhməramlı Qüvvələrinin komandanı Rüstəm Muradovun müşahidəti altında Bakı-İravan reisi ilə Ermənistana çatdırılacaq. Azad edilən ermənilər isə Robert Vardanyan, Samvel Suxyan və Seyran Təhməzyandır. İstintaq prosesi çərçivəsində Ermənistan vətəndaşları olan bu şəxslərin Ermənistan Silahlı Qüvvələrinin hərbi qulluqçuları olması təsbit edilsə də, onların əməllərində cinayət tərkibi, o cümlədən mülki və ya hərbi Azərbaycan vətəndaşlarının öldürülməsi və ya yaralanması ilə nəticələnən əməliyyatlarda iştirakı müəyyən edilməyib.